Forum İstanbul, zövklü ve cazibeler görünme isteyenler için tek ünvan. Yaşından aslı olmayarak kişi, kadın, uşaqlar için Türkiye'den getirilmiş keyfiyyatlı ve sərfəli qiymete olan giyimler məhz Forum İstanbul'da elde etmək mümkündür. Hər yaşa uyğun dəbdəbəli geyimlər Forum İstanbul'da. Belə ki, qadın və uşaq kurtkaları alarsızsa 20% endirim olunacaq. Mağazanın gold kartı ilə alış-veriş edənlərə isə 10% endirim olacaq.